Dinləyin cəmahətsiz bu söhbəti, bəlkə də ayıldar bu söz milləti. Yaradan çox bizə veribdir nemət, onları saymağa başlasa ümmət. Dəryalar mürəkkəb, ağaclar qələm, olsa da saymaqla edilməz o cəm. Bəzisindən edim mən sizə söhbət, hər yaratdığında vardı bir hikmət. Sıxdı bir-biri ilə narın danəsi, lakin arasında vardı pərdəsi. Bizlər də həyatda bu cür sıx olaq, abır pərdəsini bu cür saxlayaq, bizə versələr də qoca dünyanı, bir qram verməyək abır həyanı. Söyüd ağacının çox hikməti var, söyüd heç bir zaman gətirməyir bar, bu cür nə həyatda övlad da çoxdur, ata-anasına bir xeyir yoxdur. Yaşayır ömrünü dəcəl, avara, atanın pullarını qoyur qumara. O cavan ömrünü eyləyir, hədər, başqa bir mövzuya gəlsalak nəzər. Hər gün süb çağında verir ban xoruz, o ban deyil, verir xoş azan xoruz, insanı oyadır onun avazı, qanat çalanda da qılır namazı. Amma biz Allaha namaz qılmırıq, zikr edib Allahı yada salmırıq, büsbütün heyvanlar həmdəki qoyun bir şey yemək üçün əyirlər boyun. Heç kəs bu hikmətə fikir verməyir. İnsan yemək üçün boyun əyməyir. Allah uca etdi başını insan. Başını əyməsin büsülərə şeytan. Allah dərgahında sən baş əyancaq. Torpaqdan yarandın olarsan torpaq. Şərəfli başını qoy toz torpağa. Allah huzurunda o cür qalmağa. Saysız əcr verir o pərvərdigar. Allah üçün olsa kim təvazökar. Allah özü edər dərdinə əlac. Yenə bir mövzu var, barlı bir ağac. Ağacın dolanda barla budağı, dik tutmur başını əyir aşağı. İnsan varlananda edir hər günah, bir rəvayət ilə eləyimizə. Bu cür nə olubdur həmin rəvayət? Bir gün neçə dindar edir söhbət, onların yanına gəldi bir tacir, söylədi oluram Allaha kafir. Edirəm bilin ki, Allahı inkar. Həm də inkarıma min sübutum var, dinməyib dindarlar elədi sükut, onlar bilirdi ki, edənmə sübut. Sadəcə pul para tutub gözünü, bunun üçün o qədər öyür özünü. Həmin varlı tacir getdi oradan. Neçə aylar illər ötdü aradan, onun ki var idi varı, dövləti, atsanı, basılmaz gücü qüdrəti. Hamısı əldən çıxıb tam oldu müflis, onu xar eləyib tək qoydu iblis. Sonra da ünvanı oldu o zindan, onun bu dərdinə yox idi dərman. Bir zaman dinməyən dindardan biri, getdi ki zindana görsün taciri, düşündü dar gündü, indi o tacir yad edib Allahı eləyir zikir. Dindar izin alıb girdi zindana, baxdı tacir olan kafir insana, gördü ki zikr edir Allahı tacir, yaş gəlir gözündən, qolunda zəncir. Zindanın qapısına saldı o nəzər, gördü ki görüşünə gəlib bir nəfər, tutandı görəndə gələn qonağı, başını çarəsiz salıb aşağı, görəndə dindarı sustu dinmədi, dindar salam verib sonda söylədi, yadında Allahı edirdin inkar. Hətta söyləmişdim, min sübutum var. O min sübutuna verim bir cavab. Allah o kəsdi ki, etdi haqq hesab. Səndə ki, var idi o boyda qüdrət. Çəkib səndən aldı etmədən əziyyət. Allah istədiyinə var dövlət verər. Sonra da onunla imtihan edər. Allah istədiyini edər hidayət. Heç kəs azdıranmaz isə cəsarət. Mən bu rəvayəti çatdırdım başa. Təkəbbürlü olma, mülayim yaşa. Allahın xəlqinə biz verdik fikir. Hər bir şey Allah eyləyir zikir. Tək insandır haqdan boyun qaçıran, buyurur Quranda böyük yaradan. Bax yaranmışlara, bax göyə yerə. Hər şeyi yaratdım insana görə. Sizi ibadətə yaratdım, lakin müvəqqət etdim dünyaya sakin. Çəkəcəm hər kəsə axır gün hesab. Yolladım Peyğəmbər, yolladım kitab, Tövrat, Zəbur, İncil və s. Quran. Əgər kim Allaha gətirsə iman, verəcəm onun üçün gözəl cənnəti, kafirlər o yer üçün çəkər həsrəti. Kafirlər o gündə şeytanla qoşa, cəhənnəmə daxil olar birbaşa. Heç düşünməyir siz bunları qəti, şeytana etməyin siz ibadəti, o düşmən kəsildi bəni Adəmə aparar sizləri o cəhənnəmə.
İlahi Quranla eyləyir xəbər, götürüb Quranı bir salın nəzər. İnsanı yaradıb yaradan azad, bunun üçün eyləmir Xaliq niyad. Mələkdən də uca olarsan insan, nəfsinlə savaşsan, nəfsini boğsan, yaradan bizlərə edir sınağı, özünü heyvandan salma aşağı. Allahı hər zaman eyləyək zikir, doğrudan günahlar insanı çəkir. Əgər günahlara etməsək maraq, günahlar da bizdən dolanar uzaq. Sağ olsun sözümdən alan ibrəti, hələlik bitirdim mən bu söhbəti. Faris xəyalam mən Qazaq diyarım, bağışlasın bizi pərvərdigarım, bağışlasın bizi pərvərdigarım.